Azərbaycanın Energetika Naziri Natiq Əliyevin oğlu Fərhad Əliyev qızının ad günü partisində iştirak edib. Hazırda müğənni Safura Əlizadə ilə evli olan Nazir oğlu ad günündə qızı Aliyəni tək qoymayıb. Ad günü partisindən çəkilən fotoları Nazirin əvəsi Instagram səhifəsində paylaşıb. Qeyd edək ki, Fərhad Əliyev daha əvvəl dizayner Sara Əliyeva ilə evli olub. Hazırda isə o, Safura Əlizadə ilə evlidir və onların bir övladı var.